Binəqədi qəsəbəsində 179 nömrəli məktəbin və poliklinikanın yanında qəşəng şəxsi üç otaqlı həyət evinin təqdimatına gəlmişik. Evimizin piyada məktəbə məsafəsi 5 dəqiqəlikdir. Buradan da 41 nömrəli marşrut keçir yan hissəsindən. İndi evlə tanış olaq. Bax, belə bir xudmanə həyəti var paltar asmağa. Qaz, su, işıq, bütün sayğacları hamısı var. 3 daş kürsünün üzərindədir. Belə bir koridor sistemi ilə evimiz. Belə bir sağda mətbəx otağı var. Mətbəx mebeli evdə qalacaq. Beşotkasına kimi hamısı tam hazır vəziyyətdədir. Belə bir yataq otağımız var. Bütün pəncərələri hamısı genişdir qabağı. Belə bir sanuzelimiz var. Bütün aksesuarlar hamısı yerində. Çox münasib qiymətə satışa çıxıb. 3,20-nin 5,50-yə qonaq otağımız var. Radiatorlara kimi qoyulub, Wi-Fi xəttinə qədər hamısı çəkilib, tam hazırdır. Bir yerdə belə bir ikinci yataq otağımız var. Evin bütün pəncərələrinin hamısı qarşısı açıqdır. Evimiz 3 otaqlıdır. Binəqədi qəsəbəsində 179 nömrəli məktəb və poliklinikanın tam yaxınlığında yerləşir. Evimizin qiyməti 52 min manata deyilir. Sənəd də bələdiyyə sənədidir. Sağ olun, salamat qalın.